İsrail və Həmas qruplaşması arasında şiddətli münaqişə hökm sürür. Həmasın hücumu nəticəsində İsraildə həlak olanların sayı 800-ə çatıb. 2400-dən çox insan yaralanıb. 130-dan çox İsrailini isə Həmas əsir götürüb. Qəzza zolağında 560 fələstinli ölüb və 2900-dən çoxu yaralanıb. İsrail mətbuatında hadisələr Holokostdan sonra ən ölümcül hücum başlığı ilə qeyd olunub. İsrail və Həmas arasında münaqişə davam edir. Qəzzaya havadan cavab hücumları edən İsrail hələ də ölkə sərhədləri daxilində 8 nöqtədən tam nəzarəti əlində saxlamağa çalışır. Həmçinin Aşkelon şəhəri Qəzza zolağından kütləvi raket atəşinə məruz qalıb. Münaqişə başlayan gündən İsraildə ölənlərin sayı 800-ə çatıb. Bu, ölkənin son 10 illiklər boyu verdiyi ən böyük itki sayıdır. Davamlı atəş nəticəsində dəmir qübbə raketdən müdafiə sisteminin sursatı əhəmiyyətli dərəcədə tükənib. Bununla əlaqədar Əviv tədarükün artırılmasında kömək üçün Birləşmiş Ştatlara müraciət edib. Bildirilib ki, İsrail ordusu Qəzza zolağına zərbələr endirməyə və terror təşkilatlarının imkanlarını zəiflətməyə davam edəcək. Baş verənlər fonunda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov İsrail və Fələstinliləri istənilən düşmənçilik və zorakılığa son qoymağa çağırıb. Moskvada Ərəb Liqasının baş katibi Əhməd Əbulqeyt ilə görüşdə danışan Lavrov bildirib ki, Kreml heç bir zorakı aktı qəbul etməyəcək. O əlavə edib ki, Fələstin məsələsi daha çox təxirə salına bilməz. Həmçinin o, İsrail və Livan sərhədində də vəziyyətin gərgin olmasından danışıb. Biz mövqeyimizi təsdiq etdik ki, hər hansı zorakılıq yol verilməzdir. Zərər vurmaq və dinc əhalinin ölümünə səbəb olmaq qəbul edilməzdir. Qadın və uşaqları girov götürmək yol verilməzdir. Həm Liqa, həm də Rusiya Federasiyası olaraq həmrəyliyi göstərərək hər hansı hərbi əməliyyatları və zorakılığı dərhal dayandırmağa çağırırıq. Biz yüzlərlə İsrailli və Fələstinlinin həlak olmasından dərin narahatıq. Yaralıların sayı minlərlədir. Livan-İsrail sərhədində də münaqişə potensialı var. Lakin Fələstin məsələsini daha təxirə salmaq olmaz və Birləşmiş Millətlər Təşkilatının qərarları yerinə yetirilməlidir. Biz inanırıq ki, Ərəb Dövlətləri Liqası regional vəziyyətin hər tərəfli yaxşılaşdırılmasında bu proseslərin təşviqində və Fələstin dövlətinin yaradılması istiqamətində əməli addımların atılmasında həlledici rol oynaya bilər. Öz növbəsində İsrail prezidenti İsaq Herzog xalqa müraciət edərək Həmasın hücumlarına qarşı İsrail xalqını milli birliyə çağırıb. Herzog tezliklə Həması yerinə otuzduracağını açıqlayıb. Onun bu açıqlamasına paralel olaraq İsrailin müdafiə naziri Yoav Qalant Qəzzanın tam mühasirəyə alınması əmrini verib. Hökumətin elektrik enerjisini kəsəcəyini, qida və yanacağın girişini əngəlləyəcəyini bildirib. Qəzzanı tam mühasirəyə alırıq. Nə işıq, nə yemək, nə su, nə yanacaq. Hər şey bağlanacaq. Biz insan cildinə girmişlərə qarşı mübarizə aparırıq və atılan addımlar buna uyğun atılır. Birləşmiş Ştatlar Müdafiə Nazirliyinin yaxın şərqə nüvə silahı daşıya bilən strateji bombardımançı təyyarələrini yerləşdirməyə hazırlaşdığı barədə xəbərlər də yayılmaqdadır. Bu barədə Birləşmiş Ştatların CNN nəşri məlumat yayıb. Qeyd olunub ki, Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller İsraildəki müharibənin uzun çəkəcəyini söyləyib. O, Konqres üzvlərinə deyib ki, Birləşmiş Ştatların yaxın şərqdəki əsas müttəfiqini dəstəkləmək lazımdır. Daha öncə Birləşmiş Ştatların Müdafiə Naziri Lloyd Austin ölkəsinin İsrailə hərbi yardım göndərəcəyini açıqlayıb.